rejissor və aktyor Aqil Quliyev məhkəməyə verilib. Manset.az, Lent.az'a istinadla xəbər verir ki, onun barəsində İqtisadiyyat Nazirliyi yanında Dövlət Verici Xidmətinin Bakı Şəhəri Kiçik Sahibkarlıqla İş Üzrə Başı İdarəsi Xüsusi İcraat Qaydasında iddia qaldırıb. İddia Bakı Kommersiya Məhkəməsinə göndərilib. İddiaya əsasən, aktyor Aqil Quliyev bir müddətdir vergi borcunu ödəmir. Bu səbəbdən adı çəkilən dövlət qurumu məhkəməyə müraciətində onun ölkədən çıxışına müvəqqəti qadağa qoyulmasını tələb edir. Şikayətə Bakı Kommersiya Məhkəməsində baxılacaq. Aqil Quliyev açıqlamasında məsələdən xəbərdar olduğunu bildirib. Sənədləşmə işlərində problem yaranıb. İllərdir işləmirəm, vergi borclarım toplanıb. Bu barədə başqa söz demək istəmirəm.